ki, bugün də Facebook'da paylaşmıştım, Novruzov, Novruz polis əməkdaşlarınla görüşür. Sadəcə onlar mülki geyimdə olan adamlar idi və məhkəmə prosesində də yenə vəkil o məsələni qaldırdı ki, biz həmin şahidi gördük, polislə görüşürdük. Həmin şəxs iddia elədi ki, yox, o polis deyildi, mənim baldızımın oğludur, mən Naxçıvandan gəlmişəm, dedim buradayım, görüşə gəlir. Adamın baldızının oğlu niyə belində silahla gəlsin? Çox böyük ihtimalla o polis idi və o həmin adam da polisin adamıydı. Amma burada bizim xeyrimizə olan bir şey o oldu ki, həmin şahid bu yaşlı adam 71 yaşı var. Bu adam deyir ki, mən bazardan keçirdim, mən oradan keçdim. Bu nə Tofiq Yağubunu tanıyır, nə onu, nə heç bir şey. Necə deyir, gördüm, haiküyü var. Gəl, bir sual verirlər vəkillər ki, maşın necə dayanmış, deyir, görməmişəm. Kim dalaşırdı, görməmişəm. O deyir, 10-15 dəqiqə orada olmuşam, amma məlumatı yoxdur. Müstəntiq onun haqqı, uzun-uzadı bir ifadə yazıb. Bu adam ümumiyyətlə latın əlifbasında oxuya bilmir. İmza çəkib, bu adam imza çəkib, bu deyir, heç mənim xəbərim yoxdur, o oxuyub, mən də imza çəkmişəm. Bu şahidin ümumiyyətlə içindədir, deyir, necə şəxsiyyətin müəyyənləşib, qalıb belə. Çünki müstəntiq burada, dələduz, o dələduz müstəntiq, elə şeylər uydurub ki, məhkəmədə hər şey bir-birinə ziddiyyətdir, hər şey bir-birinin əksidir. Burada da bir fırıldaq var idi, bu adam Novruzov, Novruzov, Novruzov Cavanşir kimi qeydə alıb. Bu adamın kişi deyir, mənim telefonum yoxdur, amma bu ifadə verəndə bunun telefonu müəyyən olur ki, sənin bəs şəxsiyyətin necə müəyyən deyə bilmir, qalıb belə. Amma 24-cü polis bölməsində rəisə təsdiq edir ki, biz onu kameraya baxıb, foto şəkilə baxıb, orada müəyyənləmişik. Foto şəkili göstərirlər ki, bu şəkildə sən varsan, adam deyir, yox, mən o şəkildə yoxam. Bu adam orada da yoxdur. Müstəntiq burada o qədər fırıldaqlar işlədir, o qədər fırıldaqlaşıb. İndi bir dənə şahid gələsi idi, Ağayev Əli Şakiroğlu, o hansı ki, dünənki teleqram vurub məhkəməyə bildirmişdi ki, vəkillərin şıltaqlığı ucbatında mən gəlmişim. Bu adamı nə məhkəməyə, nə hakim görür, nə dövlət titrə, heç kim görmür. Bu adam saxta və fırıldaqdır, bu adam yoxdur. Müstəntiq saxta adamların, kəndisin ki, saxta adamlar şahid kimi qeyd edilib bura. Bu işdə onların şəxsiyyət vəsiqəsi yoxdur. Amma necə olur, digərlərinin şəxsiyyət vəsiqəsi olur, şəkili, hər şey olur. Amma bu iki nəfərin nə şəkili olur, nə də ki, bir imzası olur. Özündən yazır, təsəvvür edin ki, bu Ramil Əliyev müstəntiq, bu banditizmdə baş müstəntiq işdir. Görün bu adamlar. İnsanların taliyinlə necə oynayırlar, hələ bu siyasi işdir, bu qədər ictimailəşir, bu qədər bilinir ki, proses açıq olur, yəni azıb bizim vasitəncə aydın olmuş ki, bu işdə hası cinayətlər, burada əsr cinayətkə Ramil Əliyevin özüdür, İlham Əliyev o başqaya, o sifariş verəndir, burada Nərman Mehdiyevdir, o dövlət təmsilçisi bu sifarişin kölələridir, icraçılarıdır, amma burada əsr cinayətkə Ramil Əliyevdir, bu adam gəlib burada dindirilməlidir, boyun qaçırır, bu adam bu ifadə verməkdən boyun qaçırır, necə olur, poçtdan telegram göndərib, nə poçtun ünvanı var, nə nömrəsi var, necə olur, bu gedib, deyir Azərpoçta, bu adam mərkəzi poçta gedib, bura telegram göndərə bilir, amma evi budur, buradır, polislər buradan bura məhkəməyə gələ bilmir. Qeyd edir ki, bu şahid ağa evəli xəstədə ona gəlir, hakim də buna inanır. Bu adam xəstəlik kağızı göndəribmi? Vəkil deyir ki, mən də çıxım çölə deyim ki, mən Somalidəyim. Siz inanacaqsınız, mən Somalidəyəm. Bu qədər də olmaz. Hakim birbaşa burada tərəf nümayiş edir, tərəf göstərir. Ramiz Mehdiyevin toyunun heyfini bizdən çıxır bu adam. Bu adam toyun heyfini bizdən çıxır. Bu adamlara dərs olmalıdır. Ramiz Mehdiyevin süfrəsində yallananlar bugün onun üzünə dururlar. Bugün onun arxasınca danışırlar. Vaxt gələcək bu dövlət iddiamçısı da, bu hakim Nərman Mehdiyevində necə ki, bu şahidlər gəlib Tofiq Yağubunun üzrə durdu, eləcə də onların üzrə durub deyəcəklər ki, bax, siz bizə dediniz, biz də bunu elədik. Siz bizə dediniz, bura qol çəkin, biz də çəkdik. Siz bizi çağırdınız, biz də bunu. Əmin olun, əmin olun, bu arada bütün günü süfrəsində yalananlar üzrə dururlarsa, bu ölkədə hər şey gözləmək olar, bu sistemdə hər şey gözləmək olar. Sistem özü belə qurulub. Hər kəs, heç kimi, heç kimi sadiq deyil burada. Ona görə də Tofiq Yağubiyə qarşı o qədər təxribatı, o qədər biabırcasına düzəldiblər, o qədər bombələrinə partibir. Axta deyir ki, bu Ramil Əliyevə cinayət işi ona görə açmaq lazımdır ki, bu torbanı düz tikməyib, bu adam torbanı düz tikə bilməyib. Bu Ramil Əliyevin qardaşı öz həyat yoldaşını maşında yandıraraq öldürüb, bu adamı. Bu adamı banditizmlə çölə tulluyublar. İndi bu adam hakimiyyətə yallanır ki, Tofiq Yağubunun işində gözə girsin. Buna nədir, nədir ki, bunun vəzifəsini qaldırsın və yaxud da ki, bir yerdə yallanmağa yer olsun. Bu adam o adamdır. Bu adam o adamdır və gizlənir. Bir dəfə Tofiq Yağubunun adından bu adam yalandan ifadə yazıb. Yalandan qol çəkib, yalandan rəy yazıb.
Halbuki Tofiq Əqilov bu isimdə bir dəfə də onu ifadə verməyib. Hətta Elxan Cəbrayilov buna dedi ki, bu adam dedi ki, mənim vəkilim gəlməmiş, mən burada ifadə verə bilmərəm. Hakim burada birbaşa mövqe göstərir, tərəf gözlərir. Bu qədər də olmaz, bu qədər. Tofiq Əqilov deyir ki, hakim sən deyir, Elxan Cəbrayilovdan da aşağı adamsan, sən onun komandasının ən aşağı ranklı adamısan. Bu qədər də adam bu qədər üzü suyulur, bu qədər söz eşidir, bu qədər... Yəni ki, bu adam başa sala bilmir ki, yuxarıları ki, mənim vəziyyətim nə gündədir, siz görmürsünüz. Bu adam bu dəqiqə onun üstündə ki, heç olmasa məni bir tərəf bu prosesdən uzaqlaşdırsınlar, mən bezdim bu sözləri eşitmək. Adam nə qədər tərəf göstərər, adam hakim deyil, bari deyil forma olaraq bir şeydəsə bir hakimlik rolunu oynayır ki, biz görək ki, hədə sən doğrudan hakimsən, hakim desən, sən köləsən, qulsan. Sən Mehdiyevin qohumu olmaqla onu deyil, vaxt gələcək, vaxt gələcək. Bax, bugün bu şahid, bu zalda üzə duranlar, vaxt gələcək, bax, onların üzünə duracaqlar. Necə ki, bax, indi ki, olur ha, bax, eyni şeyləri də onlar, biz o şeyləri görəcəyik və bu tarix heç uzaqda deyil. Lukaşenkodan görsünlər, xalqdan görsünlər, bu dəqiqə bütün siyasi məhbuslara dəstək olmaq lazımdır. Bugün bizim yaşadıqlarımızı hamı yaşayacaq. Yasamal hadisələri buna bir nümunədir. Heç kim yaxasını qırağa çəkməsin ki, bizim ailə deyil, bizə sövüşdü. Bugün Tofiq Əqilovun üzünə duran adamlar indi ictimailəşir. Görün bu adamlar nə qədər adama torba tikib, nə qədər adamdan rüşvət alıb, nə qədər adamın rüşvət hesabına həbsdən buraxıblar. Elə dünən hakimin etiraz olan iki qadın gəlmişdi. Onlar deyirdi ki, 3 ildir aliment ala bilmirik, həmin adama bu adam azadlıq verib. Bu hakim azadlıq verib. İndi siz təsəvvür edin ki, görün digər prosesləri bu adam necə aparır.